Ermənistan bəzi torpaqları Rusiyaya bağışlayır. Ermənistan hökuməti Qafan, Mehri və Tixdə torpaq sahələrinin Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinə pulsuz formada təqdim edilməsi barədə qərar qəbul edib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə məlumatı Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti yayıb. Bu qərarın Ermənistanın cənub-şərq sərhədlərinin müdafiənin gücləndirilməsi üçün qəbul edildiyi bildirilib.